Ötən həftə Cəlilabad rayonu Göytəpə şəhər Həcəz Salonu küçəsində yaranmış elektrik naqillərinin bərbad vəziyyətdə olması barədə xəbər vermişdik. Şəhərçi Sara Əliyevanın Region Xəbərə verdiyi müsahibədə bildirmişdi ki, elektrik naqillərinin yaşadığı həyat evinin yaxınlığında işıq dirəklərinin qısa olmasından, elektrik naqillərinin aşağı səviyyədə düşməsindən hər an ölümlə təhlükəsi ilə üzə qalmışdır. Cəlilabad elektrik paylayıcı şəbəkəsinin istismar idarəsi adı çəkilən ərazidə baxış keçirmiş və yaranan problemləri aradan qaldırmışdır. Şəhərçi Sara Əliyevanın sözlərinə görə yaranmış problemlərin bir neçə qismini aradan qaldırılsa da hələ də elektrik naqillərinin problemləri qalmaqdadır. Vəziyyətim yaxşıdır. Bizim köməkliyi üzrən onlar gəldi də. Yəni çox yerə müraciət edirdim, baxan yox idi. Allah ömrünüzü uzun eləsin, canınızı salamat eləsin. Sizin hesabınıza düzəldi. Gəldiniz bu qəzalı vəziyyətdə məni qurtardınız. Cəlilabaddan da gəldilər. Yəni köməkli göstərdilər. Amma təkcə mənim öz məsəl işığım düzəldi də. Qonşu bacan elə işığı ilə də qalır. Müəyyən problemlər qalmaqda. Qalır, onlar da qalır da. Yəni qəzalı vəziyyətlər qalır. Amma yenə sağ olsunlar. Yenə biz sizin köməkli yüzünə gəldilər mənim işığımı düzəltdilər. Yəni hal-hazırda sizdə problem yoxdur? Yoxdur, indi mənim problemim qutardı, amma qalanı qalır. Neçə gün bundan qabaq Cəlilabad rayonu Göytəpə şəhər Həcəz Salonu küçə sakinləri redaksiyamıza ondan ünvanlamış ki, həmin küçədə elektrik naqilləri qəzalı vəziyyətdədir. Əməkdaşlarımızla həmin ərazidə oldu. Doğrudur. Şikayətçinin bəzi qismlərinin problemləri həll olub, amma çox təəssüf ki, hələ də problemlər hələ qalmaqdadır. Araşdırmamız davam edir. Murad Hüseynli, Kamran Kamiloğlu, Region Xəbər, Cəlilabad.